Sevinç xanım, Avropa Şurası Parlament Assambleyasında, ondan da bir iki gün əvvəl Avropa Parlamentində Azərbaycanla bağlı aparılan müzakirələr həddindən artıq acı səhnələr idi. Hər bir Azərbaycan vətənpərvəri üçün xəcalət dolu səhnələr idi ki, demək olar ki, Avropanın bütün dövlətlərinin təmsilçiləri, artıq orada heç fərq eləmirdi ki, kimdir danışan, hansı dövlətin təmsilçisidir, hansı partiyanın təmsilçisidir. Ya Avropa Parlamentində danışır, ya Avropa Şurası Parlament Assambleyasında danışır, hamısında demək olar ki, ritorika eyni idi. Bizi cüya Laçın yolunu bağlayıb, Qarabağda yaşayan ermənilərə qarşı humanitar fəlakət yaratmaqda ittiham edirdilər. Bu çox acınacaqlı bir durum idi. Və belə bir yekdil bir fikrin yaranmağı təsadüfən baş verməyib. Mən o barədə danışacağam. Amma əvvəlcə iki məsələni vurgulamaq istəyirəm. Biri ondan ibarətdir ki, mən şəxsən sizə təşəkkür edirəm ki, həm Avropa Şurasında, həm Avropa Parlamentində, həm BMT-dəki müzakirələri ciddi şəkildə ictimai diqqətdə şəxsən siz saxlayırsınız. Azərbaycan hakimiyyəti hər şeyi eləyir ki, bu müzakirələr Azərbaycan xalqından kənarda qalsın. Azərbaycan xalqı bilmir. Bu saat Azərbaycan xalqının 90%-nin xəbəri yoxdur ki, İlham Əliyevin yaratma siyasəti bizim üçün hansı acı nəticələr doğurub. Azərbaycan dünyada necə təklənib. Azərbaycanın həqiqətləri necə təkzib olunub. Bizim artıq ağımız da qara görünür. Haqlı olduğumuz yerdə də haqsız kimi görünürük. Artıq Azərbaycan Belarus və Rusiya ilə yanaşı adı çəkilir. Azərbaycan beynəlxalq sanksiyaların bir addımlığına gətirilib. Azərbaycan xalqının böyük əksəriyyətinin bundan xəbəri yoxdur. Çünki azad mətbuat boğulub, azad jurnalistika məhv edilib, Azərbaycanın kütləvi informasiya vasitələri, hökumətin ağzına baxan kütləvi informasiya vasitələri yalan təbliğatı ilə məşğuldur, yaltaqlıqla məşğuldur. İlham Əliyevin təbliğatı ilə, saxta təbliğatı ilə məşğuldur. Xalqın aldadılmasında rol alır. Və ona görə də Azərbaycan cəmiyyəti nələr baş verdiyini dərk etmir, xəbəri yoxdur. Azərbaycan cəmiyyəti bizim hansı böyük bir təhlükənin içində olduğumuzu hələ də hiss eləyə bilmir. Böyük hissəsini mən nəzərdə tuturam. İndi siyasəti izləyənlərlə bağlı məsələ aydındır. İkincisi, bax buradan çıxan nəticə. Əziz izləyicilər, əziz həmvətənlər, bax bu tipli söhbətləri Osman Qızı kanalında, Azərbaycan Saatı kanalında izləyən, belə söhbətləri dərk eləyə bilən, aydınlaşdırmağa səviyyəsi çatan bizim soydaşlarımız sizə müraciət edirəm. Bu söhbətləri, təkcə mənim indi danışdığım söhbəti yox. Baxın, həmin o Aşbadan olan reportajları, Avropa Birliyindən olan, BMT-dən olan, bizim deməli müxalif, müstəqil ekspertlərin müzakirələrini tirajlayın. Nəyə görə bu materiallara 30, 40, 50 min nəfər baxsın? 300 min, 500 min, 1 milyon adam niyə baxmasın bu materiallara? Axı bu tək pəncərədir ki, tək imkandır ki, sizin həqiqətlərdən xəbəriniz olsun. Hansı həqiqətdən? O həqiqətdən ki, torpağı 30 il işğal altında olan biz, 1 milyon insanı didərgin və məcburi köçkün olmuşuz, xalq biz, 7-8 şəhəri, minlərlə yaşayış məntəqəsi, xarabazarlığa çevrilmiş Azərbaycan, tarixi mədəniyyət abidələri məhv edilmiş Azərbaycan, 20% torpağı işğal altında olan Azərbaycan, bugün də 4%-ə qədər işğal altında olan Azərbaycan, amma dünya bizi haqsız görür. Həm də qərəzsiz adamlarda söhbət erməni təbliğatına uyanlardan getmir. Normal, idealist, həqiqətən də həqiqəti görəndə qəbul eləməyə hazır olan adamlar da bizi haqsız görürlər. Nəyin nəticəsində biz gəlib çıxmışıq bu vəziyyətə? Bax, o barədə danışmaq istəyirəm mən. Nəyin nəticəsində biz həmin bu aşbada Avropa Parlamentindəki Laçın koridoru dinləmələrindəki o acınacaqlı duruma necə gəlib çıxdıq? O nəticə idi, o acınacaqlı durum. Bu acınacaqlı duruma biz necə gəlib çıxdıq? Mən çox uzaqdan başlamaq istəmirəm. Amma 9 noyabr 2020-ci ildən sonra, o üç tərəfli razılaşmadan sonra şəxsən İlham Əliyevin yol verdiyi ciddi səhvləri bir-bir yadınıza salmaq istəyirəm, ən mühümlərini. Bir, Azərbaycan hakimiyyəti. Həmin o razılaşmanın əsas müddialarının, Azərbaycana lazım olan müddialarının
yerine yetirilmediğini bilə-bilə, konkret olarak Azerbaycan ərazisindən erməni silahlı qüvvələrinin çıxarılmadığını bilə-bilə, Azerbaycanla bizim digər torpağımız Naxçıvan arasındakı kommunikasiyaların açılmadığını bilə-bilə və ermənilərin həmin bu üç tərəfli sazişi yerinə yetirmədiyini, rusların da buna şərait yaratdığını bilə-bilə hər fürsətdə Rusya dırnaqarası sülh məramlarına təşəkkür elədilər, onlara minnətdar oldular. Biz hər dəfə dedik ki, bir halda ki, saziş, üç tərəfli saziş yerinə yetirilmir. Bir halda ki, bizim maraqlarımız üçün lazım olan müddialar yerinə yetirilmir. Siz bu məsələləri qaldırın, beynəlxalq müstəviyə çıxarın. Nəyə təşəkkür edirsiniz? Gəlib orada 2000 nəvəzinə 7-8 min nəfər yerləşiblər. Bizim dövlət orqanlarının öz ərazimizə girişinə imkan vermirlər. Həmin o erməni silahlı qüvvələrini nəinki çıxarmırlar, silahlandırırlar. Nəyə görə təşəkkür edirsiniz bu Rusiya dırnaqarası sülh məramlarına? Baxın, o zaman Azərbaycan dövləti bu məsələləri beynəlxalq müstəviyə çıxarmaq əvəzinə Rusiyaya yaltaqlanmaq, Rusiyaya Ermənistandan da yaxın olmaq siyasəti həyata keçirməklə bugünkü ağır nəticəyə gətirib çıxarıb. Bax, bu fundamental bir səhvdir. İki, yaxşı, Ermənistan tərəfindən həmin o kommunikasiyalar açılmır. Erməni silahlı qüvvələri ölkəmizdən çıxarılmır. Buna qarşı ciddi bir beynəlxalq təpki yaratmaq əvəzinə Azərbaycan hakimiyyəti, şəxsən İlham Əliyev, dünyanı qıcıqlandıran açıqlamalarla çıxış edir və erməni lobbisinin diasporasının əlinə fürsət verir. Zəngəzur dəhlizini diplomatik yolla, mümkün olmasa zorla alacağıq. O zaman dedik ki, indi o zaman deyil. 44 günlük savaşda bizim zorla torpaqlarımızı azad eləməyimizə ona görə səbirli yanaşdı ki, bütün dünya. O torpaqlar mübahisəli deyil. O torpaqlar bizim torpaqdır. Onu BMT-nin 4 qətnaməsi təsdiq edir. Amma Zəngəzur, digər bizim tarixi ərazilərimiz, bu saat mən onları sadalayıb qonşularla münasibətlərə xələl gətirmək istəmirəm. Özünüz bilirsiniz nə qədər bizim tarixi ərazilərimiz var ki, Azərbaycanın hazırkı dövlət sərhədindən kənardadır. Biz onları zorla ala bilmərik. Bugünkü dünya şərtləri bu imkanı verməz bizə. Dedikmi? Dedikmi ki, bu bumerang effekti ilə bizi vuracaq? Burada qoşulub o küçə siyasətçilərinə, onlarla bir yerdə populizmlə məşğul olmaq düzgün deyil. İnsanları sən bir aylıq yerindən oynada bilərsən, onların milli hislərini istismar eləyə bilərsən, cavan adamlar həvəslənərlər ki, gedəcəyik biz Göyçə gölündə artıq deməli, əlimizi üzümüzü yuyacaq, biz orada deməli, öz torpaqlarımıza qayıdacaq. Müəyyən emosional gənclər buna görə həvəslənə bilərlər, sənə əl çala bilərlər, alqışlaya bilərlər, amma dövlət rəhbərliyinin məsuliyyəti var axı. Bilə-bilə ki, bugünkü dünya şərtləri ilə bu Azərbaycan dövlətinə qarşı yalnız baskı yarada bilər, sən bir həftəlik, bir aylıq alqışdan ötürü necə belə böyük bir səhvə yol verə bilərsən və bizi haqlıykən haqsız duruma sala bilərsən? Onun ardınca, sentyabr ayındakı o döyüşlərdə nə dedik ilk gündən? Dedik ki, o yüksəklik bizindir sən. Onsuz da biz gedirik sülh prosesində Ermənistanla. Bunu şəxsən İlham Əliyev də deyir. Deyir ki, gedirik Ermənistanla sülh prosesinə və 91-ci ildə Almata bəyannaməsi ilə qəbul edilmiş Azərbaycan Sovet Sosialist Respublikasının və Ermənistan Sovet Sosialist Respublikasının sonuncu sərhədləri ilə biz delimitasiya və demarkasiya eləyəcəyik. Bunu məndən əvvəl İlham Əliyev deyibmi? Deyil. Bir halda ki, xəritə müəyyənləşdirəcək sərhədləri, o xəritə üzərində demarkasiya olacaq, konkret olaraq yerlər müəyyənləşəcək. O zaman artıq o yüksəkliyin kimdə olmağının bugün nə əhəmiyyəti var ki? O yüksəklik əgər bizimdirsə xəritə ilə, onu biz Ermənidən elə döyüşsüzcə ala bilərik. Yox, əgər Ermənistana çatmalıdırsa, biz onu 80-90 şəhid verib alıb 6 aydan sonra qaytaracaqsa, nəyə görə bu səhv etməliyik biz? Biz eyni məntiqlə bəs nəyə görə Qazaxdakı kəndləri, Naxçıvanın kərkisini zorla almırıq? Ermənistanın da bizdən gözlədiyi hansısa yerlər var o demarkasiya ilə bağlı. Çünki hər iki tərəf qəbul edib ki, biz gedirik delimitasiyaya, demarkasiyaya, yəni sərhədləri qol gücü ilə yox, xəritə ilə müəyyənləşdirəcəyik. Bugünkü dünya da belə deyir. Deyirdikmi ki, bu səhv siyasətdir?
İndi necə vurur bizi bu meran qəhbəktiylə? Necə biz haqlıykən haqsız duruma düşmüş oluruq? Yaxud həmin bu Laçın yolundakı aksiyalar başlayanda, ekofəalların aksiyası başlayanda nə dedik? Dedik ki, bir şuarınızı, tələbinizi normal qaydada ifadə edin dünyanın qarşısında. Kimədir bizim etirazımız? Bizim əslində etirazımız Rusiyanın dırnaqarası sülh məramlarına olmalıdır. Çünki onlar bizim dövlət orqanlarının, həmin o yoxlayıcı ekspertlərin və s. öz torpaqlarımıza getməsinə imkan yaratmırlar. Bizim nədir tələbimiz? Açıq deyilməlidir ki, biz istəyirik ki, Laçın koridorunda bizim ərazimizdə, hansını ki biz üzərimizə götürmüşük ki, oradan erməni əhali sərbəst şəkildə istifadə edəcək, orada bizim gömrüş və sərhəd postumuz olsun. Çünki o ərazidən qanunsuz silah daşınır. 2021-ci ildə istehsal olunmuş Ermənistanda minalar bizim ərazidə nə gəzir? Biz o minaların Azərbaycana gətirilməsinin qarşısını almaq istəyirik. Ona görə daha burada 2 aya yaxın bu qədər insanı da narahat eləməyə ehtiyac yox idi ki. Bir post götürürdün sərhəd qoşunlarının yüngül silahından, bir də gömrük komitəsinin gedib otururdun Laçın yolunda. Dünyaya da elan edirdin ki, yolu filanı bağlamıram. Buradakı əhali ilə də heç bir işim yoxdur. Amma məndə dəqiq faktlar var. Xarici ölkələrdən bura diversant gəlir. Bura hərbi texnika gətirilir. Bura silah, sursat, partlayıcı gətirilir. Bu yolu mən ona görə verməmişəm ki, mənim ərazimdə burada terror mərkəzi, yuvası yaradılsın. Nə olacaqdı onda? Bax, o zaman oturur orada bizim bir postumuz, gömrük, sərhədçi və deyir ki, gəlib gedən bütün kommersiya reisləri ilə də işim yoxdur, gəlib gedən erməni əhali ilə də işim yoxdur, heç kimə də mani olmur. Ancaq bura sən zirehli texnika gətirə bilmərsən, bir skaner də qoyur ora ki, partlayıcıları filanları nəzarət eləməyə. Nə deyəcəkdi Avropa Parlamentinin deputatları? Deyəcəkdi ki, nəyə görə o yazıq erməni diversantlarına siz partlayıcı gətirməyə qoymursunuz? Elə deyəcəkdi, heç nə deyə bilməzdi. İndi də gec deyil. İndi də gec deyil. Rəsmən çıxıb cürətlə tələbi ortaya qoymaq lazımdır. Nə mus-mus Mustafa deyirsək? Bunun bir dəfəlik Mustafası deyilməlidir də. Bizim istəyimiz nədir? Biz sərhədimizə nəzarət eləmək istəyirik. Bu bizim legitim haqqımızdır. Sərhədimizə nəzarət eləmək istəyirik. Bizim dərdimiz oradakı Azərbaycan vətəndaşı olan ermənilərin yaşayışı deyil. Zatən bu hökumət istəsəydi ki, onlar orada yaşamasın, həmin o 9 noyabr gecəsi 1-2 gün prosesi uzadardı. Heç kim də orada qalmazdı. Bütün deməli silahlılar da oradan çıxardılar. Silahsızlar da yəqin ki, o vəziyyətdə qala bilməzdilər. Azərbaycan hakimiyyəti axı özü istəyib ki, orada həmin əhali qalsın. Elədir mi? Elədir, biz buna şahidik. Yəni, o məsələdə böyük haqsızlıq edirlər. Baxın, görün nə qədər tənqididir fikrim Azərbaycan hakimiyyətinə. Amma Azərbaycan hakimiyyəti orada etnik təmizləmə edir, eləmək istəyir, genosid eləmək istəyir deyənlər əlbəttə ki, böyük səhv edirlər. Elə şeylər yoxdur. Çünki heç etnik təmizləməyə və genosidə ehtiyac yox idi ki. Onu bizə qarşı eləyib ermənilər. Onu çatdıra bilməyib bütün dünyaya Azərbaycan hakimiyyəti. Amma sadəcə 2-cə gün o Putinin, zənginin, tələbinin təsdiqi yubansaydı, bütün bu hadisələr olmayacaqdı. Deməli, Azərbaycan hakimiyyəti özü istəyib ki, orada Qarabağda ermənilər qalsınlar, yaşasınlar, sonra da Rusiya dırnaqarası sülh məramları yığıb gətirib o adamları ora. Yəni, burada söhbət hansısa etnik təmizləmədən getmir. Biz haqqımızı istəyirik, amma onu normal qaydada istəməyi bacarmaq lazımdır. Biz dedik ki, siz indi başqalarında görmüşsünüz öz aləmimizdə yumuşaq güclərini istifadə edəcəksiniz. Ekofəallar çıxacaq ortalığa, sizdə bu alınmayacaq. Nəyə görə? Çünki dünyada sizin imiciniz bərbaddır. Bərbad. Təsəvvür edirsiniz nə dərəcədə bərbad? Bütün dünya Azərbaycan hakimiyyətini necə tanıyır? Korrupsiya deyir kimi. Harada bir offshore hesablar açılırsa, o beynəlxalq mütəşəkkil cinayətkarlığı araşdıran jurnalistlər, dünyanın hansı nöqtəsində bir offshore hesab tapırsa, oradan Azərbaycana aid pullar çıxır, milyardlar çıxır. Belə tanıyırlar Azərbaycan hakimiyyətini. Azərbaycan hakimiyyətini polis zorakılığı ilə tanıyırlar. İşgəncələrlə, 21-ci əsrdə, 23 ildə Avropa Şurasının üzvü olan ölkədə dövlət siyasəti səviyyəsində
Polis zorakılığı ve işkence tətbiq olunur. Sərbəst toplaşma azadlığı yox, azad mətbuat yox. Müxalifəti tam məhv etməkdən ötürü gündə bir qanun çıxardırlar. Seçkilər saxtalaşdırılır. Dünya belə tanıyır. Ona görə də sonuncu müzakirələrdə heç olmasa xalqa göstərmədi İlham Əliyev özü vaxtı mı? Necə adlandırırdılar onun hakimiyyətini? Bakıdakı diktatura, Azərbaycandakı diktatura rejimi belə adlandırırdılar Azərbaycan hakimiyyətini. Kim idi bunu eləyənlər? Baxın, Azərbaycan hakimiyyətinin daha bir səhvi də budur. Azərbaycan cəmiyyətini kimlərə qarşı qoyduğunu cəmiyyətdən gizlədir. Gündə deməli bir orada bəyanat gedir. Adamın yazığı gəlir bu saat Xarici İşlər Nazirliyinin düşdüyü vəziyyətə. Bir gün deməli BMT təşkilatları ilə vuruşur. Onları haqsız çıxardır. Bir gün Avropa Birliyi ilə toqquşmadadır. Bir gün Avropa Şurasına bəyanatla cavab verir. Bir gün nə bilim Avstriyaya qarşı bəyanat verir. Bir gün Hollandiyaya qarşı. Hamı alıb qarşımıza. Olmuşuq Belarus. Bilirsiniz biz hara gedirik. Biz dünyanın həmin o təcrid elədiyi, bütün o qərb dünyası ilə qarşıdurmada olan ölkələrin sırasına gedirik. Məhz Azərbaycan hakimiyyətinin bu yanlış siyasətinin nəticəsində biz o yola gedirik. İndi bunları heç olmasa başa düşməlidir İlham Əliyev. Bəli, həmin o Avropa Birliyi barədə demək istəyirəm. Bugün bu rejimin bizi konfrontasiyaya çəkdiyi, bizə rəqib Ermənistana dost qazandırdığı Avropa Birliyi bilirsiniz necə bir qüvvədir? Bizim bütün 25 ildə satdığımız neft qaz gəlirlərinin cəmi qədər 50 milyard dollar bir ildə Ukraynaya yardım eləyəcək qədər bir qüdrətli bir birlikdir. Bizim özümüzün xarici ticarətimizin 50%-dən artığı idxalla, ixracla nə alırıq, nə satırıq Avropa Birliyi ilədir. Onların bir sanksiyası bizim dövlətimizə elə dəhşətli zərbə vura bilər ki, nəyə görə bu qədər böyük bir qüvvə biz onu qarşımıza almalıyıq? Kim deyir ki, biz onlardan özümüzün milli maraqlarımızı qorumayaq? Yox, bu belə başa düşülməməlidir ki, biz deyirik ki, milli maraqlarımızı qorumayaq. Əksinə, milli maraqlarımızı qorumaq üçün Rusiyanın burada çaldığına oynamamaq lazım idi. Baxın o müzakirələrin hamısında. Bir qrafada gedir Azərbaycan və Rusiya. Biz nəyə görə Rusiyanın regiondakı forpostu kimi dünyada görünməliyik? Nəyə görə? Rusiya bizə elədiyini heç kimi eləməyib. Nəyə görə indi bu imperiyanın bat-habatında bütün hamının bundan çəkilib getdiyi bir zamanda biz özümüzü bağlamışıq bu imperiyayla bağlı özümüzü batmağa məhkum edirik. Söhbət bundan gedir. Əgərləri bizim milli maraqlarımıza qarşı nəsə desələr, mən də dəstək verirəm, imtina edeyim. Desələr ki, sizin neftinizi, qazınızı bizə havayı ya da ucuz verin, imtina edeyim. Onlar hamıdan bahalıdırlar. Heç kimlə də bunu tələb eləmirlər. Desələr ki, torpaqlarınızdan 3-4 min kvadrat kilometr yox, 3-4 metrə verin kiməsə, imtina edeyim. Mən də dəstək verməyə hazıram. Bunu sizə deyən yoxdur axı. Deyən yoxdur. Sizə nə deyirlər? Deyirlər ki, vətəndaşlarınıza divan tutmuyun. Deyirlər ki, Tofiq Yaqubluya, Bəxtiyar Hacıyevə, Əli Əliyevə, Abid Qafarova, Niyaməddin Əhmədova, Razi Alışova, Şahin Hacıya və saysız hesabsız siyasi məhbuslara divan tutmayın. Düz demirlər. Nəyə görə divan tutursunuz? Bugün Bəxtiyar Hacıyevin acılığının 20-ci günüdür. Heç xəstəxanada da yerləşdirməmişsiniz. Bütün dünyanın tanıdığı Azərbaycanın ən savadlı siyasi xadimlərindən biridir. Nəyə görə məhv eləyirsiniz? Və Avropa Birliyi, Avropa Şurası bunu sizdən tələb eləyəndə haqsızdır. Deyəndə ki, mətbuatınızı, vətəndaş cəmiyyətinizi, müxalifətinizi əzməyin. Haqsızdırlar. Yaxud hətta bu erməni məsələsi ilə bağlı. Bir anlıq əlsən vətənlər, düşünün, yadınıza salın. Oktyabr ayının 7-sinə qədər nə idi masada? Praqa görüşündə nəyə razılaşmışdı İlham Əliyev ilə Paşinyan? Heç bir qeyd şərtsiz Qarabağın üzərində Azərbaycanın suverenliyini təmin edəcək. Qarabağın heç adı da çəkilməyəcək. Nəinki ona hansısa bir status verilməsi. Sülh sazişi vardı masada. Brüssel prosesində. Kim təklif eləmişdi onu? Vaşinqton təklif eləmişdi. Azərbaycan hökumətinin mirzələrinin gecə gündüz söyüb təhqir elədiyi Brüssel və Vaşinqton bizə variant təklif etmişdi. Qarabağın adı familiyası da yoxdur. Statusu da yoxdur. Azərbaycanın suverenliyi tam təmin olunur.
Ancaq cəsarət eləyib Putinin başının üstündən onu imzalamaq lazım idi. Etmədik. Gündə bir bəhanə çıxdı ortalığa və nəticə bu. Biz indi balaca bir ölkə, gənc bir ölkə dünyaya qarşı qoydurulmuşuq. Nəyə görə? Bir qrup adamın şəxsi və ailə hakimiyyəti maraqlarına görə. Baxın, əziz həmvətənlər, mən ətraflı cavab verdim bu suala. Çünki əslində bu barədə danışacağım söhbət çoxdur. Çünki bilmirəm necə izah edeyim ki, Azərbaycan cəmiyyəti fərqində olsun ki, biz indiki hakimiyyətin diktəsi ilə, yaratma siyasəti ilə, bacarıqsız siyasəti ilə, mahiyyətcə xalqa zidd olan, xalqa qarşı olan siyasəti ilə hansı bir dalana dirənmiş oluruq. Əslində Azərbaycan beynəlxalq sanksiyaların ərəfəsinə gətirib çıxarılıb. Əzilən biz, kəndləri, rayonları, şəhərləri dağıdılan biz, insanları şəhid edilən biz, indi biz yaratma siyasətin ucubatından gəlib beynəlxalq sanksiyaların ərəfəsinə çıxmışıq. Ona görə də biz xalq olaraq fərqində olmalıyıq. Biz xalq olaraq belə yaratmaz, qabiliyyətsiz, səriştəsiz iqtidara haqq etmirik. Biz xalqın içindən, gerçəkdən də bu xalqı təmsil edə biləcək hakimiyyət formalaşdırmaqda çox gecikirik.